Manchester United'ın da o səfər sindromu var. Solskjaer'ın vaxtında yəni tənqid edirdilər. Adamlar 30 oyun səfərdə məğlubiyyətsiz Premier Liqanın rekordunu qırdı. Amma sən oturub ümumi mövsümü fikirləşirsə bir, Newcastle ora birbaşa var idi. Gördünüzmü Brighton? İndi Liverpool ilə Manchester'ın ora gol bıraq. Açıq danışardı yəni. İndi siz məndə gözləyin bir Benzema 5-ə gələn kariyasını tutar. İndi də Ya biraz zəifləsin. Yoxsa hər dövründə hər salah revanş alır yoxsa. Yenə gəlib şey edəcək. Yenə gəlib yazacaq ki mən revanş edəcəm. Amma belə nəsə ayrı məsələ. Ayıb, Ayıb'in transferi çok büyük yani katkısı olduğunu diyorum ki yani çünkü orada bir Galyan şirketi vardı. Onu elə bir ki doldurdu. Gibbs-White'a Johnson'a da Galyan düzeltmek için lazım. Salam dostlar, hoş gördük sizi bu izlemeyi YouTube kanalımızda. Bergaçan sponsorluğu ile Tea Time'dasınız. Ənnəvi 5 Time'ımızda Premier Liga'dan danışacaq. Spikerlerimiz Əkbər ve Manchester United'in qələbə kazandığı həftədə aramıza geri dönən Ramil. Özü de Vidic forması ilə. Sən də Ager forması ilə gəlmisən. Bu History Channel nə ilə bağlıdır? Yəni tarixə bu nailiyyət yoxdur deyə tarixə gəlməmisiniz. Yəni Çempionlar Liqasına getmək şərəfinə Çempionlar Liqası formasını geyinmişəm. Yəni artıq sənin üçün dəqiqdir Çempionlar Liqası. Mənim üçün demək olar ki dəqiqdir. Məndə üçün Çempionlar Liqası da əslində. Burada da 5-dir. O vaxt 5 idi, 6-dır. Bunlarda 5 deyil nəsə. 3-dir, hə olar. Sizdə nə isədir? Bizdə 0-dır. Xeyirlisi. Yaxşı var. Onda başlayaq çempion yarışı deyək də bitmişdi çempionluq yarışından. Süt eləyək. City formamızı qoyduq ora, ortaya ki, onları təbrik eləyək. Çempionluğun 98% rəsmiləşdi. Yəni həftə sonuna gəlir evdə Chelsea-ni məğlub eləsələr ki, yəni Chelsea-ni məğlub eləməkdə çox böyük bir yəqin çətinlik çəkməzlər. Qələbə qazanacaqlar və növbəti artıq 3 il dalbadal, son 6 ildə 5-ci dəfə Premier Liqanı, belə deyək, Bundesliga eləyəcəklər. Hamımız çempionluq münasibətlə təbrik edirik. Nə qədər Manchester City azarkeşləri var ölkəmizdə bilmirik. Onların hamısını təbrik edirik. Hələ tam təmin eləmir. Gələn həftə belə şıdırğı təbrik edirik. Arsenal demiş, Arsenal da öz meydanında Brighton'a çox gözlənmədən 3-0 hesabıyla məğlub oldu. Ramil, Arsenal seçdiyi oyun taktikası səncə düzgün idi mi? Çünki ilk hissədə 70-in 30-a topa sahib olmaydı. Brighton'a, elə ki, Arteta topu vermişdi Brighton'a və kontratak futbolu oynamaq istəyirdi. Bu Brighton'ın meydanında olanda top belə deyək 60'ın 40'a, 55'in 45'e olanda nisbətdə Brighton'ın xeyrinə olanda işə yaramışdı. Amma Emirates'e işə yaramadı. Səncə nə ilə bağlıdır? Bu artıq çempionluq yarışı City 3-0 udduğuna görə bitmişdi. Tam oyuncuların beynində yoxsa belə deyək Brighton topu götürdü, aldı və Arsenal necə futbol oynamaq lazım olduğunu göstərdi. Məncə oyunçular artıq bitirmişdilər. Yəni City-nin oyundan sonra o Arsenal'ın oynamağı artıq onlara Odegaard da yəni çıxıb yəni məğlubiyyətdən sonra dedi, amma yəni komandanın meydanda o həvəs görsənmirdi ümumiyyətlə Arsenal'da ki, bu komanda nəsə eləmək istəyir. Trossard girdi elə birinci hissədə nəsə eləmək istədi. Nə o məcburiyyətdən girdi, Martinelli zədələndi deyə. Bildim, amma yəni oyunda hiss olunmurdu ki, Arsenal bu oyunu nəsə udmaq istəyir və yaxud bu oyun qalibiyyətə aparacaq oyundur. Yəni birinci hissədən sonra belə, yəni birinci hissə qutardı, ikinci hissə mən fikirləşdim ki, yəni nəsə bir dəyişiklik olar da yenə də bəlkə Arsenal yəni son 2-3 ayda öyrəşdiyimiz, yəni mart, fevral ayında öyrəşdiyimiz Arsenal kimi bəlkə bir futbol oynayar, yəni evdə boğurdu rəqibləri. Bəli. Yəni evdə yəni söz verir. Yəni də oldu orada yəni. Yəni boğma o qədər çox, yəni mən təəccüb göstərdim, yəni görsən. Qazakeşlər oyuna girməyə çalışdı. Qazakeşlər birinci dəqiqədən oyunda idi. Yox, onu demirəm. Birinci dəqiqədən oyunda idi. 1-0-dan sonra ikinci bəli bir 10-15 dəqiqə olduqca Qazakeşlər Haykus aldı var, rəqibi boğmağa çalışdı. Nelson bir epizod oldu. Dirək yalan, dirək yalan. Orada bəlkə gol çıxsa dönərdin yenə ənənəvi şəkildə. Amma belə sənə deyim, 100% bir epizod oldu, heç epizod da olmadı. Yəni, mən sənə belə bir sual verəcəm, bu cəhətdən sual verəcəm. City ilə ümumiyyətlə mübarizə aparmaq, yəni çox belə qeyri-adi bir şey eləməlisən ki, sən City ilə mübarizə apara biləsən. Arsenal da, maşallah, yəni mart ayının sonuna kimi bu şeyi gətirdi. Arsenal son 7 oyunda 9 hal qazanıb. Son 7 oyunda 9 xal qazanıb. Bu 9 xal qazanmamışdan əvvəl, yəni 7 oyun bundan əvvəl Arsenal City arasında 8 xal fərq var idi. Bir oyun var idi. 8 xal fərq var idi. Bir oyun da var idi. Və başa düşmə yenə var. Yəni oyun var. Və hal-hazırda Arsenal artıq 5 xal City-dən geridədir. Və bir oyunda artıq oynayır. Və bir oyunda hələ artıq oynayır. Şey deyil, Çempionlar Liqası yarışına. Çempionlar Liqası yarışında 3 komandanı bir yerdə danışacağıq. Newcastle United Leeds səfərindən mən deyərdim ki, 1 xal qazandı. Bir xalı, çox vacib bir xal qazandı. Patrick Benford penaltini qaçırdı, əvəzində 2 dənə penaltini
Yəni bu vacib oyunlar daxil vaxtlar Premier Liqada, onu da söhbətimə qatacağam birazdan. Premier Liqada çox çox penaltilər verilir. Newcastle bir xal qazandı. Manchester United tər tökə tökə əziyyət çəkə-çəkə. Nə qədər keçlərin əsəbləri ilə oynayır. Bəli, nə qədər də statistikada indi bizim yani, Azarkeşdə bizə baxanlar Manchester United Azarkeşdə statistikanı açıb baxa bilərlər ki 20 dənə qapıya zərbə var, nə bilim 10 dənəsi var idi. Var idi, amma yəni zərbə nə dərəcədə zərbə? Yox, zərbələr də var idi. Adam 3 gol oynamışdılar orada. Yox, yəni Garnacho'nun goluna qədər 3 gol oynamışdılar. Oynamışdılar, yəni XG ola bilər. Amma sən bunu qola söhbət ondan gedir də. Yəni qola çevirə bilmir. Antonio Bernisən 0.70-li epizodu. Antonio 3 qola çevirə bilmirsən. Oyunun elə lap əvvəlində Antonio ilə Martial Bəli, Antoni Martial, çıxdılar tək-bətək, yəni biri o birisinə vermədi topu, sonra ikinci dəfə yani. Keçəndə uca yadına düşdü ki, top vermək olar. Epizod yaratmaqda Manchester United problemi yoxdur, hələ ki Wolverhampton kimi yəni səfərdə oynaya bilməyən komanda ilə. Biz baxırıq ki, Wolverhampton evdə hamını udur, səfərdə gedir 5 dənə bıraxır, 6 dənə bıraxır. Qapçısını da sağ olsunlar, Jose Sanı. Jose Sanı da salınmamışlar, hələ ki Manchester United daha da azalmış. Niyə görə bilinmədi. Bəli, Liverpool Leicester səfərində, yəni... Easy Tər tökmədən 3 dənə vurdu. Çox rahat çəkdi. Salah 3 dənə asist elədi, hat-trick asist elədi və Trent Alexander-Arnold'un biz son 2 aydakı performansı, yəni hər şeydə adam birincidir. Asistdə birincidir, üçüncü şans yaratmada birincidir, üçüncü zonaya atılan paslarda birincidir. Yəni belə deyək də müdafiəçi olmağına baxmayaraq və yarım müdafiədə oynamağına baxmayaraq hücumda bütün aksiyonlarda birinci yerdə. Premier Liqada. Southgate görəsən görür heç olmasa. İndi vəziyyət belədir ki, Newcastle və Manchester United 35 oyun, 66 xal adam başı. Newcastle Manchester United-in üstündədir ikili oyunlara və belə deyək, aradakı top fərqinə görə. Liverpool da bir oyun artıq keçirib 36 oyun və 65 xalla gözləyir ki, bu ikisi bunlardan biri səhv eləsin. Biri bir dənə səhv eləsin. Buyurun. Səhv olacaq mənim. Buyurun, Çempionlar Liqası yarışı. İkisindən biri eləməli deyəm səhv. Dəyən Liverpool çözü. Yəni bu, indi biz danışdığımız gün, yəni efirə gedəcək gündən Newcastle Brighton onu oyunu artıq olmuş olacaq. 18 olacaq, 18 maçdır. O oyundan çox şey asıldı. Yəni oyundan çox şey asıldı. Manchester United-in də o səfər sindromu var. Solskjaer'in vaxtında yəni tənqid edirdilər. Adamlar 30 oyun səfərdə məğlubiyyətsiz Premier Liqanın rekordunu vurdular. 29 idi ya, 30 idi. 30 oldu. 30 oldu səfər önəmsə. Bu sezon evdə birinci tur uduzdular, ondan sonra evdə yəni Sən çox daha, hansı yaxşı daha oynayır, səfərdə isə çox bərbad oynayırlar. Səfərdə yaxşı oynamaq yaxşıdır, yoxsa evdə yaxşı oynamaq yaxşıdır? Məncə səfərdə yaxşı oynamaq. Bu iki dənə United-dən biri səhv eləyər. Məncə bu Liverpool son həftələrin Liverpoolu da 7 qələbə ard-arda oldu da artıq da. Yəni biz sən də... Son 3 dənə clean sheet-də amma. Haradasa bir 6-7 həftə bundan qabaq söhbət edirdik. Arsenal oyunu olan həftə. Ki, bəli. Və efirdə də var, səhv eləməmişsə. 12 halda aldaydı Liverpool onda. Səhv eləməmişsə, fikirləşdik ki, bütün oyunları bundan sonra Arsenal'dan uda bilər. Arsenal'dan başlayaraq bütün oyunları, bütün oyunları uda bilər. Və proqnozumuz da yavaş-yavaş özünü doğruldur. Yəni, Çempionlar Liqasına kimin getməyi layiqdir desən, şübhəsiz mən Liverpool'un yəni getməyini bu üçlükdən, yəni oyuna görə, son həftələrdəki oyuna görə, sezonun başını bıraxdılar. Yəni Manchester qalibiyyətindən sonra 5-6 oyunda abadalı uda bilmədilər. Mən də istəyirəm Liverpool yesin, amma onları yəni bırax son həftələrdəki oyun və bundan sonraki komandanın potensialı, İngiltərənin yəni futbolun daha inkişafı məqsədi ilə yəni fikirləşsək, Liverpool'un getməyini yəni istəyirəm. O cəhətdən razıyam. Amma bir şey var. Newcastle daha layiqdir. Niyə? Adama bütün mövsüm stabil keçirirlər. Liverpool kimi cah belə gah elə olmayıb. Bir ara Liverpool oturdu Newcastle. 4-5 Amma necə toparlandı? Adama final uzandan sonra... Amma onu sonra 5 dənə, 4 dənə. Final uzandan sonra o komanda toparlamamaq da normaldir. Newcastle aspektdən yaxşılar məsələyə. Pis oynamadılar finalda da. Yəni finalda pis oynamadılar, amma yəni təcrübədə yəni... Əlbəttə ki, deyəm Manchester United. Yəni də ayrı məsələ. Formasını ki, qoydu oraya kubok olunur. İkinci məsələ ondan ibarət ki, Newcastle, Liverpool bu səviyyə düşməməyidir. Yəni, Liverpool kimi komanda bu dəqiqə yəni... Yəni üzürsünüz deyim. Newcastle maçında kimi bu yarışı olmamalıdır. Yəni bu düşündüyü ki, Liverpool ilə rahat 4-2 olar. Yəni mövsüm əvvəli çempion yarışı fikirləşirdi ən azı. Mən şəxsən ki, növbəti ikincimiz xeyirli olsun. Yəni bütün adaf futbolunda çünki City-də çempion bəlli məsələn. Arsenal ora girdi, okey başa düşürəm. Liverpool yenə rahat üçüncülüyü təmin eləməlisən sən. Bu potensiala görə də. Amma biz burada sən məsələn son 9-10 oyuna görə deyirsənsə hə razıyam. Liverpool City ilə birlikdə ədə ora Villanı qoyaraq 3 komandanı birdir ki, normal rahat stabil nəticə qazanır. Amma sən oturub ümumi mövsümü fikirləşirsə biz, Newcastle ora
birbaşa layiqdir. Gördüyünüz kimi Brighton. Liverpool'la Manchester United mi? Ora gol buraxmaram. Açıq danışadı. Yəni o ikisi də gələcək. United də gəzir, Liverpool gəzir yəqin ki. Bəlkə də, yəni böyük ehtimal. Çünki Newcastle hələ etibar eləmirəm. Amma bir şey var ki, Newcastle bu əziyyətlər hədər olmasın. Yəni keçsinlər Champions League-də. Onun şəxsən bir neytral azar köşə olmaq istəyir. Liverpool hər il gedir də. Amma bir şey var. Amma bir şey var ki, Newcastle gedər. Newcastle qabağına qoysa, mövsümə düşünsək ki, mən 5-ci yeri tutub Avroliqa keçsəm, mən razı olardılar. Razı olardılar. İndi məndə gözləyim Benzema 5-ə gələn karyerasından qutardı. Madrid-sə Real biraz zəifləsin. Yoxsa hər il Salah revanş alır yoxsa. Yenə gəlib yazacaq ki, mən revanşa gəldim. Amma belə nəsə ayrı məsələ girmir ora. Amma tema nə idi? Burada Newcastle aspekt. Newcastle gəlib Avroliqa daha yaxşı oynayır. Nəyə keçəcək? Ha, sözsüz. Yəni, rating məsələsi. Amma Çempionlar Liqasında qruptan çıxarlar. Amma bir şey yox. Tottenham çıxdı. Deyə Tottenham qruptan çıxırsa, yəni Liqası United-dan çıxar da. Newcastle. Bu üçü Tottenham məsələsi qruptan çıxmamalı idi. Bir də mövsüm olaraq Newcastle haqq gəlir. Haqq gəlir. Yəni açıqdakı bu biraz da şeydir, təhlükə deməkdir. Adamlar, City-nin iki sezonu hara? Newcastle-ın iki sezonu hara? Newcastle-ın iki sezonu Çempionlar Liqasına gedir. Çox gözəl şey qurdular. City hələ Sporting Lisbon-da uzurdu Avro Liqada. İki pul gələndən sonra, injeksiya olandan sonra ki, eyni həftədə Manchester United Atletico Bilbao uduzmuşdu. Bu çempionluq mübarizəsi verəndə. Eyni ikisi eyni həftə. Yəni bunlar hara? Bunlar İki sezonla Çempionlar Liqası, yəni çox çox belə, yəni bir şey var, City-dən böyük bir şey gəlir. Amma bir şey var ki, Newcastle Çempionlar Liqası düşsə damın gətirəcəyimi, yoxsa artıq təzyiq olacaq? Təzyiq olacaq. Transfer edəcəyəm. Transfer edəcəyəm. Yəni Jolik Toza da oynamayacaq şey orada. Bir gördün, yəni adam oynayır, bir şey də. Yəni bir də gördün, bir də Zək Barilla düşdü. Yəni Eddie Howe özü də açıqlama verib. Deyir ki, yəni bizdən çox pul xərcləməyi hələ də gözləmək lazım deyil. 1-200 xərcləyər, Arsenal 200 xərcləyir, 200 xərcləyəcək. 200 xərcləməz yayda. Qazanmaq söhbəti var da. Çempionlar Liqası 50 yazdı orada. Yəni getsələr. 50 yazdı. Amma belə. O stadion partlayar. Milan 10 milyon götürür. Milan 10 milyon götürür bir oyundan. Newcastle da 7-8 götürür bir oyundan. Yəni Çempionlar Liqası görməyən şəhər neçə illər. 5 dəqiqədə bu şeydən danışaq, Championship yolçularından danışaq. Məncə Leicester dünən sağollaşdı Liverpool oyunu ilə. İkinci komanda kimi biz keçən həftə danışanda burada mən Leicester-i anı seçmişdim. Mən də seçmişdim. Demişdi, yəni bu oyun ümid vermir heç sürə. Mən dünə 6-7 gözürüm Liverpool-a. İstəsəydi çox yormadılar məncə. Yəni Salah 2 dənə epizod qaçırdı. Yəni heç o heç olmayan şey. Salah 2 dənə epizod qaçırmazdı. O adam Leicester qaçırdı. İkincisi bir abırçılıq idi. Leicester qaçırdı. Ucuna barışmışdı ki, fürsət top girdirdi. Yəni bu Leicester idi bu qapıçı seçimi nə idi? Mən 3-0-dan sonrakı olan bir abırçılıq idi o heçdə yəni. Leicester-in bu il 4-cü qapıçısıdır bu. Yox, elə Vardan Iversen deyənib, amma Danimarkalı pasportu olduğuna görə Iverseni qoyublar qapıya bu Şmeichel'dən sonra. Yəni, adamda qapıçılıq, nə bilmi, qapıçı ən azından bir şey çıxarlar. Üçüncü komanda kim olar sizcə? Yəni, Everton mu, Leeds United mu? Çox böyük təəssüflə, ürək ağırsa, yəni dedəm ki, Leeds gedəcək. Məncə də Leeds gedəcək. Yəni, mən Leeds, Leicester, Southampton olsa ilin başına demişdim. Sonra Leeds-dən Leicester əlavədim. Çünki, həqiqətən, əgər bu müddətdə liqada qalmaq istəyirsən, sən qol buraxmamalısan. Bu iki komanda çox rahat qol buraxır. Yəni, okey, sən iki qol buraxırsansa, üç qol vurmalısan. Nə Leeds-in, nə də Leicester-in. Üç qol vura biləcək potensiallar yoxdur. Yəni, məhv edəyəm. Leeds düşsə, Bamford-ı yəni, yandıracaqlar da yəqin ki. Yəni, o adam oynamasın da orada. Leeds-in heyətin yarısı da Premier Liqada qalacaq. Yəni, oynayacaqlar onlar. Okey, ilk oyunlar başa çatdı Championship playofflarında. Sandalinə öz meydanında 2-1 hesabı ilə qələbə qazandı. Butona qarşı ki, bu Veli Şefirə gedən daxilində biz biləcəyik ki, hansı komandalar final oynayacaq. Amma ilk oyunlardan daşıq. Coventry ilə Coventry-də çox maraqsız oyunda. Middlesbrough-a üstünü öz meydanında üstün gələ bilmədi. Və hər şeyi saxladı Middlesbrough ilə oyunda, Middlesbrough şəhərində olacaq oyuna. Ki, orada da ki, yəqin ki, Middlesbrough evdə bu il Carrick-lə daha yaxşı performans gözləyir. Düzdür, ikinciliyi necə verdilər? O biraz... Verdilər deyəndə ki, komanda çox yəni, sürət yığdı da, yəni çox enerji sərf elədilər. Adamlar düşüşdə idilər Carrick gələndə. Axırı çatdırmadılar. Adamlar Carrick gələndə düşüşdə idilər. Yəni, o Championship dibində idilər. Normal sonunda 46 oyun var. Biz görmüşük ki, əvvəlki playofflarda mövsümün sonunda nəfəsi çatmayan komandan playoffda da nəfəsi çatmır. Amma burada çatdıra bilmir. İndi görək Middlesbrough bu son nəfəsdə finala çıxsa belə, yəni o son nəfəs finalda nə dərəcədə kömək edə biləcək mən yoxsa Çubu Akpoma çox güvənirəm o Arsenalın yəni əfsanəvi oyunçularından biri. Mən yenə öz fikrimdə qalıram ki, mən Sunderland'in yəni bu 4 komanda arasında. Amma sən biraz statistika deyin. Həm bir mədəniyyət o Premier Liqa mədəniyyəti, həm də bir təcrübəsinə görə forma təcrübəsi söhbət var. Həm də o Tilayda sənədli filmi çox yəni həqiqətən mətbəxdə təsir edir. Yox, tutmaqdan əlavə, yəni o
belə deyək də, o biraz bu il Premier Liqa. Amma gəl sənə bir şey deyim. Seçilən illi Premier Liqadan düşmək, sonra Championship-dən də düşmək, ki dalbadal düşüşlər. Bu hekayə var. Arada bir playoff da ucuzlar, final ucuzlar. Hollywood-da olur, o Amerika idman növlərində olur. Bəli, onlar xoşlayırlar elə şeylər. Hekayə yazılıb, yəni Ramil artıq. Yəni hekayə yazılıb. Sandelin Premier Liqa qayıtmalıdır. Ona görə, yəni sırf demirəm oyun cəhətindən, bir dənə təcrübə, bir də o hekayə məsələsindən mən Sandelin'i Premier Liqada görürəm. Mən Fair Test ki layiqdir də yəni Premier Liqa klubudur. Yəni Luton istəyirəm. Mən Luton istəyirəm. Çünki Premier Liqada oynamayıb. İndi görək də Luton hər şey 10 ildə adamlar baxanda, 10 il əvvəl Konferans Liqasında 5-ci yerdələr və qalxa-qalxa gəldilər. Çox simpatik bir yəni hər şey özəllərindədir də. Sandelin'i Ud finalda favorit sənsən. Yəni amma mən favorit Luton, Sandelin Luton cütünün qalibini mə finalda favorit. Amma Emil, Sunderland 6-cı kim gəlib də? Mən son 12 ildə 6-cı yer tutub qalxan komanda yoxdur. Niyə də yox? Axırıncı Blackpool-dur. Niyə də yox? Hashtag niyə də yox sual komandası. Brighton komandasında bizim aramızda mübahisələr var. Siz deyirsiniz ki, Brighton komandası Brighton-dır. Mən deyirəm ki, Liverpool-dur. Niyə Liverpool? Çünki 7 həftədir açıq aydın bilinir də Liverpool Leicester olacaq da. Yəni bunun Leicester olacaq ki, biz 7 həftədə Liverpool seçmirik. Aylıq seçmirsən, nə sən qardaş? Başa düşdüm, bu əziyyəti, bu maratonun bir dənə mükafatlandırmaq lazımdır. Bu həftəni niyə seçdim? Çünki bu həftədə çox həftənin komandası olaraq çox qabaran komanda yoxdur. Liverpool deyil. Yəni həftənin komandası Brighton and Hove Albion. Mən razı deyirəm, yenə də siz özünüz üçün. Burada demokratik olmadığına görə, həftənin komandası Liverpool təbrik edir. Həftənin qolu Brighton. Trent Alexander Arnold. Ayrıca burada şübhəmiz yoxdur. Yəni zərbə zərbəsindən vurduğu möhtəşəm gol. Gündoğan qolu da pisdir. Amma Arnold'un golü. Gündoğan qolunda bir az bəxtamlı da var idi, amma Arnold'un golü təmiz yəni. Həftənin qapısı Jordan Pickford. Elə bir əllə atmışsan orada. Qoldan sonra. Hə, yəni görüntü verdi, yəni. Qəşəng gol gözəllik verdi. Poster yəni möhtəşəm idi. Burada ciddi bir proqram çıxdı. Amma həftənin qapısı yəni mən Bentley'ni Wolverhampton Manchester oyununda yəni. Gol dedə biri adamın qaytardı save 7 dənə save var. Biri Everton'un məzələnmək üçün həqiqətən 7 dənə save var. Öz rəqibinin qapısını seçdi. Mən də onda Aaron Ramsdale deyirəm. Möhtəşəm qurtarışlarından 5-0 yox 3-0 uzdurdu bizi. 2 dənə. Elətdi save. 2 dənə top. Elətdi. 2 save. Həftənin baş məhcisi. Bentley seçirik. Həftənin baş məhcisi kimdir? Kim istəsən seçmək olar. Erik ten Hag'dan. Austin Cooper, niyə seçmək? Nottingham. Son həftədə sən deyirsən Liverpool. Steve Cooper hocam. Steve Cooper hocam. Maşallah. London səfərindən Ayonvi Avoniyi. Avoniyi. Liverpool Liverpool yetirməsi. Adını da deyə bilmirəm. Taivo Avoniyi. Son 2 həftədə 4 gol. Yəni möhtəşəm bir performans. İki ləbləbi kimi başlayıb vurmağa. Chelsea səfərində komandasına bir xal. Halbuki Sterling də orada seçilə bilərdi oyunun adamı, amma Nottingham'in xalı daha vacibdir. Chelsea xalı da lazımdır 4-10-da. Nottingham böyük ehtimal ki, qaldı. Liqada qaldı. Arsenal da... Ramil bu qəliyən şiklərdən zadlanan qurulan komanda necə bir bir liqada qaldı. Amma yəqin ki, amma orada bir sən ansıqlar. Ruslar demişkən, çistqə eləyərlər də, yəni böyük, keçən gələrlər. Ayvin transferi çox böyük yəni, qatıxısı olduğunu deyirəm ki, yəni, çünki orada bir qəliyən şiklə ehtiyacı var idi. Onu elə bir ki, doldurdu da. Gibbs-White'a, Johnson'a da qəliyən düzətmək üçün lazım. Yəni, özə süddür, onlar da süddü çəkirlər. Yəni, fikirləşdim, mən düşünürdüm ki, bu heyətlə Bournemouth düşməli idi. Yəni, Premier Liqa tarixinin bəlkə də derbi o faciəsindən sonra Leicester-lən zəif heyətlərindən biri zəifliyidi. Yəni onların zəifliyidi. 4 okay. Həftənin oyunçusu da Muhammed Salahı seçdi. 3 dənə asistlə, yəni hat-trick asist. Baxma ki, indi Abu Nə qədər Gündoğan orada yerə deyə şeyləsəydi, amma vaciblik baxımından City bu oyunda qələbə qazanmasaydı belə, yəni son çərtədəki yəni çempion. Amma Liverpool üçün həyati vacib bir maçdı. İndi biz bunu deyirik, növbəti həftələrdə bu özünü doğrultmaya bilər, Liverpool 3-4-2-yə düşməyə bilər, amma düşsə buradakı hər gol, hər asist yəni Liverpool üçün milyonlar dəyərindədir, həqiqətən. Salahın o üçüncü asistini mən deyə bilərdim, belə düşünürəm. Yəni, elə episodlara mən onsuz da asist yazılmağın tərəfdarı deyiləm. Amma Liverpool ikinci gol ofsayt. Yəni, sən təsəvvür elə ki, onu asist yazırlar, amma bir həftə əvvəl İsaq'ın episodunu asist yazılmadı məsəl üçün. Amma sənə söz deyim, yəni Leicester vuran birinci gol Tottenham'da vurmuşdu Liverpool. Yenə Salah Curtis Jones. Salah Curtis Jones. Yəni Curtis Jones demək olar. Gol belə elə bil biraz ofsaytmışın bir şey vardı ikinci golda. Aşkar ofsayt idi. Ofsaytımsa deyildi. Bu həftənin növbəti həftənin oyunlarına təxminlərimizi eləyək. Çox kritik həftədir. 37-ci, sadəcə 37-ci həftə, amma bəzi komandalar 36 həftə oynayıblar. Bəli. Həftə içində oyunu demək istəmirəm, çünki bizim veriş efirindən də artıq oyun nəticəsi bəlli olacaq. Ona görə həftə sonuna keçək. Həftə sonu London derbisi ilə başlayır, 15:30-da Tottenham Brentford.
2 dənə məqsədsiz komanda, bir-birini sezonu son 2 həftəsi. Tottenhamın son ev oyunu deyək. 2. Oynamasınlar məncə sonlar. Brentford oynasın, en yaxşı nəsəsini. Kane'lə son da sənə kimi fikirləşirlər ki, nəyə çıxırıq bu oyunu? I want to oynayın. Heçsizcə bitsin. Mən... Yəni o 2 dənə məqsədsiz komanda. Mən də məqsədsiz deyil də bura. Yəni Brentford istəyir ki ilk tarixi mövsümünü belə daha yaxşı yerdə bitirsin. Daha yaxşı. Konfrans liqasında şansları vardı. 7-ci rəd Tottenham. Mən üst deyirəm. Bol gol olar. Onsuz da orada Tottenham ev oynar, bazar olur. Bournemouth Manchester United. Oydu. Bu oyunda nəsə olmalıdır. 2 United tutacaq. Mən karma deyirəm burada. Bournemouth qaldı. Bu verilişdə Bournemouth təqdir olundu. Bu verilişdə Bournemouth Championship-ə göndərildi. Və bu karma dönüb dolaşıb Manchester bir Manchester United azarkeşinə zərbə vurmalıdır. Ona görə 1-2 deyirəm. O biz 2 oyunu tutsa düşüb gedirlər də. Manchester Bournemouth səfərlərində məncə pis oynamayıb. 1-2 deyirəm. 1-0 tutub, ucuzub. Ucuzub. Bir dənə orada ucuzub. Bir də 2-1 də ucuzub. Bir də bir də cornerdən vurmuşdu, içəridən yəni. O da var idi. Dəxiyə buraxmışdı. Təxmininiz nə olacaq? Bournemouth məqsədsiz komandadır. Liqada qalıb dünya ilə vecinə deyil. Ona görə Manchester də çempionluq qazanıb keçəcək. Everton liqada qalacaq. Səfər fobiyası var da amma Manchester. Yəni Bournemouth da. Qələbəni xalı keçdim. Neçə oyunda gol vura bilmirlər səfərdə. Məncə bu oyun alt bitəcək. Manu udacaq 2-0. Okay. Fulham Crystal Palace. Sən də ağladın. Sən də ki Tottenham-ı istədin. Tottenham-ı istədin bir. Amma Tottenham yox. Amma karma deyirəm mən bu oyunu. Tək olsun. Ramil bilir. Ola düş məsələ biz düşsə yəni 7-0-dan betər deyim olacaq. Onu deyirəm yəni. Am jimjimə çıxacaq. Tahir keçən həftə bu keçən həftələrdə burada qəşəbsiz dedi ki, düş məsələr Ten Hag gedər. Deyirəm hara gedir? Hara gedir o? Təzə gəlib. Fulham Crystal Palace 1. Daha bir London derbisi məqsədli bir oyun sən demiş. Yenə üst deyirəm mən. Mitrovic'in qolu. O qəşəng. Yəni Mitrovic bir dənə son həftə bilirsən də ki, Manchester United-dan oldular. Son həftə. Orada həqiqətən şey var. O karma dilin orada olar. Abijnik bir serb. Bəli. Old Trafford səfərində. Beğenilmiş bir serb. Qorxacaqsan ondan. Yəni bunu niyə vurğulayıram? Portugaliyadan abijnik qalmışdı. Bəli. O seçim oyunlarda. Vurdu. Və Manchester oyununda da qırmızı kartdan 8 oyun. Amma yəni həmin oyunda Manchester United oyunçularının yəni oyuncularına qarşı onun bir şeyi yoxdur. Bildim amma rəqib Manchester United-də nə edir? Rəqib Manchester United sənin oyuncun açıq aşkarlar. Hakim eyni olsa bir və sən də hakimi vurursan. Yəni orada Liverpool Aston Villa. Məncə daha ağıllı oynayır. Məncə çox rahat. 1. Çox rahat. Dadmalıdır. Rahat yox amma 1. Çox rahat. Hətta clean sheet də ola bilər Liverpool. 1-0. Hə, mən də elə fikirləşirəm. 2 olsun da, yəni biz mənim 2 dənə müdafiəçim var. Arnold Robertson. Amma müdafiəçi dala. Məncə Liverpool. Verməsinlər, onu müdafiəçi şey. Liverpool 2 top fərqi ilə qələbə çıxdı. Yəni 1-0, 2-0 maybe. Sən də toz əməliyisən kimi gəldi mənə. Bu Everton Everton. İnşallah 1. İnşallah 1 deyirəm. Amma Everton ucuzmayacaq, heç-heç olacaq. Məncə 1, mən rahat 1. Bu buzumuz da qalıb da. Everton qələbəsini gözləyirəm. Bu buz qalıb da. Mən Everton indiki oyuna mən 1-2 tut şans deyirəm. Steve Cooper hocamıza görə. Nottingham Forest Arsenal. 1. City ilə xalalan komanda Arsenal. Nottingham qələbəsini fikirləşdi. Qalad Arsenal City məncə sezon bitdi də yenə Arsenal üçün. Yəni heyət də məsəl üçün bəlkə bu vəzi də olar. Heyəti belə görə bilərsən Ramil. Kivior. Kivior Aston yürüdü. Kivior Holding. Sol cinahda Tierney olsun. Maitland Nice qalıb siz yox. Southampton da düşür. Nice Championship-də düşür. Osta ayrılacaq. Şey Southampton da düşür. Yəni ortada Fabio Vieira görə bilərsən və yaxud belə deyək, hücumda görə bilərsən Nketiah-ı, Reis Nelsonu, belə bir heyət görə bilərsən. Patrik Vieira. Mən orada 1-2 deyirəm. Heç-heçə. Məncə də uzunmaq. Yox, heç-heçə deməyim, bu oyuna 3 deyim mən. 3 deyim. Morgan Gibbs-White-a çox güvənirəm bu oyun. Aboniyini almaq lazımdır draftda. Mən Gibbs-White. Keçək bazar gününə, West Ham Leeds maçı var. West Ham Avropadan qayıdacaq, bəlkə də bir 120 dəqiqədən çox, yəni 120 dəqiqədən qayıtma ehtimalı böyükdür. Akmar səfərindən sonra. Çünki çox çətinlik çəkdilər Akmara qarşı. Son şansı verirəm. Bu dəfə udur. Allahın bədbəxti. Bir də bu dəfə ud. Leeds udsun, Everton düşsün deyirsən. Hə. Mən bir şey deyim. Çünki Leeds son Tottenham oynayır. Udacaq onu. West Ham Avropada mərhələ keçsə bu oyunu udacaq. Keçməsə. Bəlkə 120 dəqiqə sonunda bir keçdi. Fərqi yoxdur. O motivasiya ilə bu oyunu da udacaqlar. Fərqi yoxdur azarkeşlərinə, yəni bir çox sağ ol. Yəni sezon evdəki son oyunudur. Amma sən bir şey deyim də, yəni Wolverhampton Everton oyunu olacaq, keçməsəl. Oyun keçməsəl. Daha qabaq olacaq West Ham-dan. West Ham görsə ki, yəni düşmür. Düşmür onsuz da. Düşmür West Ham onsuz. Qaldı. Rəsmi qalır. Rəsmi hələ yox, amma belə də qalır. Yəni də indi möcüzələr olur. Ona kimi 5 dənə komanda var. Bournemouth var, nə bilim Nottingham Forest var. Bournemouth ondan yuxarıda da məzələmişsən sən. Bournemouth birazdan Chelsea-nin dirəkçisi deməsən, 12-ci 11-ci yerə dirəkçisi Bournemouth. Nə danışsan sən?
Təxminiz nə oldu? Mən dedim də West Ham Avropada keçsə bu dəfə burada olacaq. Uduzmasın. Keçməsə uduzacaq. Uduzmasın yoxsa uduzmaz? Uduzmaz. Daha bir məqsədsiz oyuna keçdi. Burada Brighton Southgate doldurma olar burada. Doldurma boşaltma. 1-5 uduzar yerə. Gol deyirəm mən. Gol gol deyirsən. Brighton. Niyə verdin özünə xiyar? 3.5 üst. Ya, deyirəm o da 4. Mən maşım 7 biz gözləyirəm. Belə Brighton'dan çox gol gözlədiyimiz oyunlarda da Brighton vura bilmir. Vurmur. Ay sağ ol. Arsenal'ın 3 dənə vuran komanda. İndi Newcastle səfərinə gedəcək. Adamlar Nottingham'a da uduzdular. Everton da uduzdular. Həftəçi şeyə gedəcək. Aşağı xal verir. Newcastle səfərinə gedəcək. Uduzacaqlar. Bəlkə də. Manchester City Chelsea çempionluq, kuboku çempion kuboku görəcəyi bir orada dəhliz olacaq qabaqcadan deyir. Manchester City. Yox, dəhliz olmaz. Hələ rəsmi olmadan dəhliz olmaz. Arsenal xalı tərzi rəsmi dəhliz olacaq. Arsenal onu sonradır. Yox, əvvəl. Qardaşım, Arsenal udusta belə. Niyə? Ha, udusta dəhlizdir. Udusta dəhlizdir. Bu ETC də dəhlizdir. ETC də dəhlizdir. Bəli. Onda bu oyunun mənası yoxdur ki. Hə da. Yəni EPL tarixində mən onu təxminimi geri çəkirəm, heç nə. Çünki Arsenal oldu, yəni qələbə görmürəm Arsenal. Niyə də qələbə qazansın məsəl üçün? Son ev oyununda hə məsəl üçün 3-4 zədə. Nottingham azı ki rok yazar ki bir çempion olmuş. Bu Wolverhampton'a 3-4-0 udub sezonu bağlayar Arsenal. Burada xalalası dör. İndi sən deyirsən ki Manchester City dəhlizlə. Dəhlizlə yəni okey yəni burada bir dənə yəni bir dənə təxminim. EPL tarixinin ən məşhur dəhlizində bir dənə imkan olsun. Bir dənə təxminini verərsən. United Chelsea dəhlizi ki oradakı oyunçuların 90%-ni yəni EPL azarkeşləri də bəlkə tanımırlar da yəni. Okey, mən burada hesab verirəm onda. Babat bir də fit var idi. Bir dənə amma bir dənə haşiyə düşəcəm burada. Manchester City əgər Real Madridi 90 dəqiqə ərzində keçsə, Manchester City Chelsea-ni 5-0 qutaracaq. 90 dəqiqə ərzində keçsə. West Ham-la oyundakı o West Ham-in təxminim mə mən onunla bağlı idi. Yəni Avropada yox, Manchester City keçə bilməsə və yaxud 120 dəqiqə oynasa mən bu təxmini geri çəkirəm, amma 90 dəqiqə ərzində keçsə bu oyun hesabı 5-0. Manchester City Real keçə bilməsə heyfin Chelsea-n dəqiq çıxacaq 100%. Əksinə. Yox, adamı keçən gördüm də Real olsa sırf tap 5-6. Əksinə onlar oynamayacaqlar. Bir dənə Haaland vuracaq, bir sıfır qutaracaq. 1-2 dənə maç, bir dənə. Mən dəqiq hesab deyim. Niyə çıxsın içərisindən haydi? Dəqiq hesab deyim. Bir dəqiqə deyən. Müdafiəçiləri demək olar yox deyir Jezadan. Real Madrid uda bilmədi. Real Madrid keçdi finala. Chelsea niyə çıxsın çalsın? Keçən Real ucuzdu. Real ucuzandan sonra nə edədilər? Xəbərim var. Keçən Liverpoolun xal-xal çempionluq yarışında idi. Yox xəbərim var. Bunlar bu oyuna çempion çıxırlar. Xəbərim var. Yox bildimi bunlar bu oyuna çempion çıxırlar. Niyə uçsunlar? Bildim də yarış idi o. Bu yarışda yarış yoxdur, yarış qutar. Yarış yox. Haaland vurdu 70-də 1-0 qutardı üstü. Chelsea razı. Razıyam hardasa Arsenal orada büdürsə razıyam. Çox vurmazlar ama. Büdürsə yox elə büdürəcək adam orada. Büdürəməsə yenə yəni dolduracaqlar. 6-nı 7 ilə vuracaqlar. Yox 8 10. Yox yaxşı. 7. 6-1. Nəysə Newcastle United Leicester City həftədə həftənin birinci günü, həftənin qapanış oyunu. 5-0. Mən Newcastle United 3 və daha çox top vuracağını düşünürəm. Eyni 5-0, 4-0. Benford'un lap belasını versin. Bəli. Callum Wilson'dan bir 2 top fərqini udacağını fikirləşirəm. Çox vuracaqlar. İminlə top fərqinə görə. 2 top yuxarıda, yəni 2 top yuxarı. Deməli, onda həftənin 3-cü günü bizdə Brighton Manchester City. Bu oyun nə qədər üst deyə keçəydi. Mən üstüm keçirəm. Yox, qol. Mənasız bir oyun olacaq. Yəni çempionluq dəhlizindən sonra əgər belə getsə fikirlər. Yəni hər iki komanda oyun oynayar da üst, yəni City o üst olar. Finala çıxacaqsa finala gedir. Məncə də üst olar. Sən nə fikirləşirsən? Yox gol dedi. Yox gol demə dün indi. 10 saniyə bundan əvvəl yox gol dedi. Yox gol dedi ki 1-0, 2-0 ya da 0-0 üstdür. Yox gol. Bax hamı gol qola üçləyəcək. 7 bizdə də olacaq. Elə bir şey olmayacaq. Məncə çox rahat oynayacaqlar. Yəni ona kimi Brighton da artıq məsələ aydınlaşır ki, hara gedir, hara getməz. Brighton uçsa, şey Newcastle. Ona kimi 2 dənə oyun oynayır. 2 dənə oyun oynayır ona kimi. City səfərinə kimi 2 dənə oynayır. Adamlar qoşulur ya tərzən ki. Bəlkə 5 oyun qalıbdı. Onlardan neçə oyun qalıb? 4 oyun. 4 oyun qalıb. 4 oyun qalıb. Və bu oyunda artıq 2 oyunlar qalmış olacaq. Bilinəcək bunlar. Avroliqaya gedirlər, konfransa gedirlər, hara gedirlər bilməzəyək. Yəni ona görə məncə hər iki komanda çoxdur. Çempionlar liqası hara gedirlər? Hara gedirlər ha kişi? Hara gedirlər? Qalib. Manchester'ın bir qalibiyyəti ilə onlar üzə dala düşürlər. Manchester United Chelsea. X. Badalaq gələr. Ümid edirəm amma yenə də United düşər 4-2. Chelsea bir qeyrətə gəlib burada nəsə. Amma intriqa çox oynayar. Amma Chelsea şey oynar çətindir. Manchester şəhərində qalacaqlar, düzdür. Ha, oteli dəyişmirlər, elə orada qalır. City səfəri, United səfəri. Lowry otelini götürsünlər, orada yaxşı bir dənə yani, otel var. United qalacaqlar da orada qalırlar. Chelsea sizin bu dəhşətli sezon qurtarmaq bilmir. Hələ də baxırsan ki, Newcastle-la oyun var.
Manchester City bəri, Manchester United bəri. Arsenal o gün üç bir. Onlar çox xoşla yarışdı olan komanda badalaq vurmalı. O amma əvvəlki Chelsea ruhu idi. İndiki o Chelsea-də o ruh yoxdur. 2016-cı Chelsea niyə? Deyirəm əvvəlki Chelsea ruhu idi. Onun yeri idi də. Deyirəm müdrik zat nə bilir o kimdir. Enzo Fernandez nə bilir. Hə, yəni də adam baba, dem baba. Adamlar sevirlər. Onlar onda Chelsea-də o xarakteri var idi. İndi Fofana nə bilir o nədir? Enzo nə bilir? Müdrik nə bilir? Sən deyirsən forma məsələsi. João Félix deyir ki, forma məsələsi deyirsən. Yox da indi Manchester'ın da bu zədələri düzəldir. Deyir ki, siz yoxdur sizin. Yoxdur. Biz niyə düşməyək 4? Ya belə Allah belasını versin bu mövsüm. Qardaş Rashford da getdi. Rashford yoxdur deyə. Niyə düşmürük ki, Brentford 3-0 uduzan da Brighton 3-0 uduzan da. Bournemouth yani. Onu deyirəm də yani. 7-0 deyib Brighton uduzandan sonra düşməyək deyirsən də. Bournemouth ala Brighton onsuz. Brighton bizi hər yerdə tutdu. Brighton'dan siz tutdu. Burası bata bak, Brighton'dan evde işleyen bırak anına sonra düşmersen de. Düşmez. Brighton evde Leandro Trossard o. Biz de söhbət ölüp bırakmışız. Söhbət ölüp de daha. Ölmemişti. Lap uttu, lap uttu. Lap uttu. Ne diyecek? En az bir yakin etsin de birleştim de. Bu elə bir elə fikirləşdi. Akhra kimi heyman kimi birleştim. Elə fikirləşdi, Arsenal 4 vurdub Brighton'a. Ne fikirləşdi 4, ne olacaktı? Yine de çetin mesele. Çetin mesele idi, ayrı mesele. Ama oynayardı, yani bir 90 xalq gördü. Kardeş, 11 oyundurdular bunlar. 11 oyunun 9'unda camada 3 top vurdular. Hayda, yazık Liverpool. Sən Everton səfərində tərləmədilər adamlar. Okay, bu haftalık bizden bu kadar. Aziz izleyiciler, Bergaçan'ın sponsorluğu ile Tea Time izlediniz. YouTube kanalımıza abone olun ve bildirimleri açın ki, hem Tea Time'ın növbəti buraxışlarından, hem de diğer verilişlerimizden haberdar olasınız. Sağ olun. Sağ olun. Sağ olun.